Salam dəyərli kanal izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Xırdalan şəhərində, tam mərkəzində, prospekt yolun kənarında bir otaqdan iki otağa düzəlmə mənzilimiz satışa çıxarılıb. Mənzilimiz 63 kvadrat metrdir. Bura giriş qapısıdır gördüyünüz. Mənzildə bəzi əşyalar qalacaq. Bu girişdən sağdakı bu şkafdır. Gördüyünüz. O da mənzildə qalacaq. Bəzi əşyalar burada bir-bir hamısının adını çəkmirəm. Yer döşəməsi parketdir. Girişdən sağda geniş bir yataq otağıdır. Bir otaqdan iki otağa düzəldilib. 13 mərtəbəli binanın 10-cu mərtəbəsində yerləşir. Balkonu buradan çıxışı. Bu gördüyünüz də kondisioner də mənzildə qalacaq. Bəzi əşyalar. Qazı, su işığı daimidir. Sənəti müqavilədir. Şirkətin müqaviləsidir. Keçək sizi mənzilin sanitar qovşağı ilə tanış edim. Gördüyünüz mənzilin sanitar qovşağıdır. Çox gözəl şəxsi təmir olunub. Duş kabina, digər avadanlıqlar hamısı yığılıb. Gir yaza, yaşa hazır mənzildir. Bura gördüyünüz qonaq otağıdır. Belə bir qonaq otağı var. Qarşıda, qonaq otağının qarşısında mətbəxi yerləşir. Bura mətbəx hissəsi çəkib sizə təqdim edeyim. Burada gördüyünüz mətbəxidir, pəncərəsi. Kombi radiatorlar, seksiyalı olan radiatorlardandır. Mətbəx mebeli keyfiyyətli mətbəx mebelidir. Gördüyünüz kimi. Bir otağı tam mərkəzdədir, prospekt yolun kənarındadır. Yaxınlığında Heydər Parkı, 2 nömrəli, 9 nömrəli məktəb. Bir çox iaşə obyektləri mövcuddur. Dəyərli kanal izləyicilərim, bu mənzil 96 min manata ilkin olaraq satışa çıxarılıb. Mənzil əldə etmək istəyən müştərilər bizimlə əlaqə saxlaya bilər. Həmçinin kanalımıza abunə olmağı unutmayın ki, belə bir mənzillərim çıxdıqca sizin məlumatınız olsun. Sağ olun.